Fövqəladə Hallar Nazirliyi ilə bağlı intim qalmaqal getdikcə daha da böyür. Belə ki, FHŞ-ın Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi General-Mayor Füzuli Əsədovun köməkçisi Polkovnik Zar Mirzəyevin fəaliyyətinə dair yeni-yeni görüntü və məlumatlar yayılır. Bakımus AZ-a daxil olan məlumata görə, Polkovnik Mirzəyev Fövqəladə Hallar Nazirliyində çalışan bir çox qadınlarla intim münasibətdə olub. Bütün bunları gizlicə videoya çəkən general köməkçisinin daha sonra bu görüntülərlə həmin qadınları şantaj etdiyi bildirilir. Mirzəyevlə onun xidməti otağında intim münasibətdə olan qadınla bağlı da bir sıra məlumatlar əldə etmişik. Belə ki, onun həyat yoldaşı və qardaşının hazırda Fövqəladə Hallar Nazirliyində işlədikləri gələn xəbərlər arasındadır. O da qeyd olunur ki, General-Mayor Füzuli Əsədovun köməkçisi Polkovnik Mirzəyev bütün bu əməliyyatları FHŞ-nin Xətai rayonundakı inzibati binasında həyata keçirib.